Ermənistan baş naziri Nikol Paşinyan yaxın zamanda hökumətdə kadr inqilabı həyata keçirmək niyyətindədir. Bu barədə erməni mediası hakimiyyətə yaxın mənbələrinə istinad edə məlumat yayıb. Xəbərə görə hökumət rəhbəri bu barədə artıq qərar qəbul edib. Bildirilib ki, dəyişdiriləcək kadrlar arasında ölkənin xarici işlər naziri Ararat -ar Mirzoyan yoxdur və o hazırda yeganə toxunulmaz şəxsdir. Görünür, onun fəaliyyəti həm Paşinyan, həm də Hakim Vətəndaş Müqaviləsi partiyasının elitasını qane edir, deyə nəşir yazıb və əlavə edib ki, hətta buna baxmayaraq baş nazirin fikrini dəyişə biləcəyi ehtimalı istisna olunmur. Xəbərdə o da qeyd olunub ki, Paşinyan qanunverici orqanlarda çalışan və ona sadiq olanlara etibar edir, onları icra orqanlarına keçməyə dəvət edir. Lakin deputatlar nazir portfelini götürməkdən imtina edirlər. Məlumatda həmçinin qeyd olunub ki, hökumət rəhbərinin ümid yeri kadr bankıdır, lakin orada da namizə tapa bilmir.